Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Biz yenə ötənlər verilişindəyik. Yenə start verdik, başladıq, amma fərqli bir məkandan sizə hər vaxtınız xeyir olsun deyirik. Bu dəfə xanım xatın, gözəl bir xanımın evində qonağıq. Suqra xanımın evində qonağıq. Suqra xanımı danışdırmazdan öncə, sual atəşinə tutmazdan öncə qısa olaraq məlumat vermək istəyirəm bizim izləyicilərimizə ki, bizim televiziyamız 2008-ci ilin dekabrın 29-undan fəaliyyətə başladı. Artıq hardasa bir 15 ili keçmişik, 16-cı ildəyik. Və bizim əvvəlki dönəmlərimizdəki, o dönəm ki, biz hələ təzə-təzə başlayırdıq efirə, çox az sayda seçilən diktorlarımız, aparcılarımız var idi, müxbirlərimiz var idi, kadr arxası bizim işçilərimiz var idi ki, onlara həqiqətən də, necə deyərlər, inzibati bina Şəkidə yerləşdiyi üçün Şəki ərazisində yaşayan insanların çox böyük dəstəyi lazım idi bizi ayaqda saxlamaq üçün. Biz çünki sıfırdan başlayırdıq, yenidən başlayırdıq və orada hamı təcrübəli insanlar deyildi. 99% mən belə deyərdim ki, hamı yenicə fəaliyyətə başlayırdı, yeni iş yeri kimi televiziyanı seçmişdi. Onlardan biri də mən idim və həmin dönəmdə bizim yanımızda olan, bizi hər zaman izləyən, necə ki bizim bir sloganımız vardı, sizə hamıdan yaxın və yaxınlığımızı göstərdiyimiz və qarşılığını aldığımız bir xanım vardı ki, o xanım Suqra xanım idi. Uzun illər keçməsinə baxmayaraq, bizim dostluğumuz yenə davam eləməkdədir. Harada görürüksə qucaqlaşıb görüşürük, bir-birimizi öpürük, hal-əhval tuturuq. Nə yaxşı ki Suqra xanım var və ən əsas nə yaxşı ki bu televiziya yarandı ki, Suqra xanım və Suqra xanım timsalında insanları biz tanıdıq. Necə Suqra xanım? Çox sağ olun. Yaxşıdır mı təqdimat bu qədər? Xoş gəlmişsiniz. Yaxşıdır. Çox sağ olun. Allah sizdən razı olsun. Və deyim ki, Suqra xanım bizə o dönəmlərdə çox dəstək olurdu. O Novruz səhnəmiz olurdu ki, Novruz bayram ərəfəsində yeni il abu havalı səhnələrimiz, səhnə tərtibatımız hazırlanırdı ki, orada müəyyən bizə rekvizitlər lazım olurdu. O rekvizitlərin tapılmasında, təşkil olunmasında Suqra xanım hər zaman bizim sağ əlimiz idi. Və eyni zamanda bizim daimi izləyicimiz idi. Efrimizi bəzəyən gözəl xanım idi. Düz indi televiziyamızda canlı verilişlər bir o qədər yoxdur. Bizim inzibati binamızdan yayınlanan canlı verilişlər yox idi. O dönəmdə 17, 18, 25-ə yaxın verilişimiz var idi ki, onların böyük əksəriyyəti canlı olaraq yayınlanırdı. Siz o zaman bizim yanımızdaydınız və bugün biz sizin yanınızdayıq. Çünki siz televiziyamızın ən yaxın dostlarından birisiniz. Ötənlər olaraq dedi ki, bugün Suqra xanımın evində qonaq olaq. Suqra xanımın həm də 70 yaşı var. Allah ömür versin. Heç çox sağ olun. Oxşamırsınız 70 yaşa. Nə yiyib içmişsiniz bilmirəm. Yəni ki, bunun sirlərindən danışacağıq. Həm də evdə yəni ki, xoş gün güzaran var ki, siz belə cavan qalmışsınız. Eləmi? Hamısı əsasdır. Ancaq əsası odur ki, Allah Taala kimə nə qismətdə onu yazır. Allahın verdiyinə şükürlər olsun. Yəni, mən öyünə bilmərəm ki, mən belə yaşamışam, yaxşı, əla belə. Hamının ailəsində hər çətinlik də olur, rahatlıq da olur. Ancaq əsasən odur ki, Allah kimə nə verir, onu yaşayır. Əlbəttə. Allah sizə də sağlıqla ömür versin. Çox sağ olun. Suqra xanımın bir övladı var, bir övladının 5 nəvəsi var. Maşallah olsun, o 5 nəvənin hamısının ən gözəl işlərini görməyi Allah birinci növbədə atasına, anasına nəsib eləsin. Amin. Üçüncü növbədə sizə nəsib eləsin. Çox sağ olun, Allah razı olsun. Amin deyək buna və bilirəm ki, sizin nəvələrin üstündə belə tir-tir əsirsiniz, istirsiniz olan hərəsinin işi, gücü, hər bir şey yeri-yerində olsun və idarəçi bir xanımsınız. Zəhmətkeş bir xanımsınız. Mən evə daxil olanda həyat yoldaşınızı gördüm. Səhərində deyəsən biraz problem var. Allah kömək olsun. İstəyirəm biraz bəlkə evlilikdən danışaq. Mən müsahiblərimə bəzən o evlilik suallarından sual atəşinə tuturam. Necə oldu? Bax o birliyiniz, mən bərabəriniz, mən yenə də Allahın işlərinə baş əyirəm. Kimə nə yazır şükür məsləhətinə? Qismət var da. Qismət deyən bir söz var. Nə qismət olub şükür Allahın böyüklüyünə. Allah verir. Sevgi mi, yoxsa məntiqi evlilik mi? Hisslər mi önəmlidir, yoxsa daha çox ağılın yükündən yola çıxmaq önəmlidir? Ağılın yükündən. Hansını seçdiniz? Mən ağılı, əlbəttə. Ağılı neçə yaşınız var idi onda? 18. 18. 18 yaşında mən düşünmürəm ağılı yükü ön plana çəkilsin. 18 yaşında daha çox hisslər rol oynayır. Yox, ağıl da var idi. Demirəm ağız, yox, əsaqlı, o mənada demirəm. Amma ki, evdə böyüklərində.
təsiri var idi da. Axı bizim dövrümüzdə elə idi ki, böyüklərin sözünə qulaq asmaq həmişə. O olmasın, bu olsun filmindəkinə dönməsin. Evə gətirib o çarşabı açanda görür ki, çarşabın altında kim var idi. Elə olmadı yəqin ki, həyat yoldaşınız üçün. Bir-birinizi görmüşdünüz. Gördük, bəli. Amma ki, yenə də deyirəm ki, əsas böyüklərin sözləri önəmli idi. Qulaq asırdınız böyüklərin sözlərini? Əlbəttə. Oldu mu ki, həyatınız dönəmində, indi yaşayırlar yoxsa yox? Atanız, ananız yox, belə deyim də, yaşamış, Allah rəhmət eləsin. Onların sözündən çıxdığınız vaxt olurdu mu? Yox. Və onun dirləri xeyrini tapa bilmirsən? Yox, bizdə elə şeylər olmayıb. Heç biri olmayıb, xeyr. Böyüklər nə deyir, o bizdə qanun idi. Hətta qardaşlarım da. İndi böyüksüz. Bəli. İndi də o qanun keçirmişsin ailənizdə? Yəni, Suqura xanım deyən qanundur mu? Qanun deyəndə mən... Mən nə? O mənin arxasında nə yatır? İstəmərəm ki, haqsızlıq olsun. Çox mən böyüyəm deyə, mən böyüyəm deyə, mən mütləq deyən olmalıdır. Bəzən balaca uşaqdan da ağıllı bir məsləhə çıxır, söz çıxır. Əlbəttə, ona qulaq asmalıdır. Ağıl deyil, yaşda deyil, başladı sağ məsələsi. Ona görə də hamını dinləyib son qərar, nəticə verməlisin. Çox danışmamı çox sevirsiniz, yox, yoxsa çox az danışım, amma danışığımdan nəticə çıxsın? Heç xoşum yoxdur. Heç xoşum yoxdur çox danışmaqla. Bəs necə ticarətlə məşğul olursunuz? Elə o yorur, bəlkə də məni. Ticarətlə çalışan bəlkə insan daha çox danışan olmalıdır, speaker olmalıdır, danışan adam danışmaq olmalıdır. Danışmaq lazımdır belə ki, yeri gələndə, həm də ki, biraz yəni, tərif mənasında olmasın, dəyərli sözlər demək lazımdır da. Əlbəttə. 10 dənə cümləndən, 2 dənə cümlən təsir eləsin qarşındakinə. Təsir eləyə bilirsiniz bəs? Bəli, əlbəttə. Şükür. Demək, onda yaxşı qalmağınızın nəticəsi hər şey təsir eləyir. Bəli, mühit də təsir eləyir, ailə də təsir eləyir, dost tanış da təsir eləyir. Baxırsan, hər əsindən bir nəsə örnək alırsan, əlbəttə. Gah sevinirsən, fərəhlənirsən, özün müzakirə eləyirsən öz-özlüyündə. Mənim hisslərim çox güclüdür. Düz özümü tərifləməyim də. İndi olanı deyirəm, yenə gəlib tərifə çıxır da, neyiniyim? Deməli, ailə mövzusundan danışanda nəsə bir az soyuqqanlıq hiss elədim sizdə. Bilmirəm, həyatda razılıq olduğunuz tərəflər çoxdur mu, azdır mı? Mən çox görmədim. Narazı olduğunuz tərəflər var. Çox olmaz, olmur, amma olur da. Olur. Olur. Həyat yoldaşınızla aranızda çox böyük yaş fərqi var. Bəli, 10 yaş. 10 yaş. Çox mu yaşdı, yoxsa normaldır? Əlbəttə çoxdur. Əlbəttə çoxdur. Çoxdur, bəli. Hal-hazırda onda sizə 70 yaş varsa, 80 yaş həyat yoldaşınızda var. Nədə anlaşa bilmirsiniz? Hər hənüz dünya görüşü var. Məsələn, Suqura xanımın dünya görüşü necədir? Həyat yoldaşının adı necədir? Vaqif. Vaqif müəllimə görə Suqura xanımın həyat təcrübəsi, dünya görüşü. Fərqli adamlarıq biz. Düzün deyim. O vaxtları doğulanda deyir, qız doğulur, oğul doğulur, deyir, pisə yaxşı, yaxşıya pis, yaxşıya yaxşı, yaxşıya pis. Nəsə olubmu ki, yəni, xarakter Allahın olaraq... Allahın verdiyi bəndələrin heç biri pis söylür, Allah həmişə ümmətini sevib yaradır. Əlbəttə. Kimə də nə qismətdə onu yazır. Amma insan sevmədən necə yaşaya bilər? Neçə il bir yerdəsiz? 50 il. 50 il insan necə yaşaya bilər bir yerdə? O müasir dövrə aiddir, bizim dövrə yox. Razısız mı o dönəmin... əxlaqı dəyərlərinlə, əlbəttə, indiki mənəvi dəyərlərlə, müqayisədə indiki dövrlə. İndiki dövrü, o dövrü mən istəyərdim. Çünki o dövrdə o qədər mehribancılıq, o qədər hörmət var idi insanların bir-birinə. Amma indi bizim fikirlərimizə yad adam kimi baxırlar, bəyənmirlər. Əşi, siz keçmişdən qalmışsınız. Amma yeri gələndə bizim fikirlərimiz hər şeydən üstündür. Ancaq müəyyən vaxt ötəndən sonra qayıdırlar o sözlərə, o işlərə, qabaqlarına çıxır, görürlər ki, yox, həqiqətən də o dövr yaxşıymış. Bax, nədir bu 10 ilin arada olan fərqi? Hərəniz fərqli-fərqli yollara baxırsınız. Yəni, baxış bucaqlarınız fərqlidir. Həyat yoldaşınızı, Vaqif müəllim nəzərdə tuturam. Vallahi, mən onu günahlandıra bilmərəm, yəni, heç nəyinə. Ancaq xəstəlik səbəbli, yaş səbəbli, səhətində narahatçılıq olmaq səbəbindən fərqlər yaranır da. Görürsən, onu da biz dözməliyik. Yəni, yaşı ona görə deyirsiniz ki, kişi əldən ayaqdan düşür,
qadın biraz daha belə yaxşı olur, yaxşı vəziyyətdə olur. Baxır ailələrə, bəzisində qadınlar düşür. Müəyyən qədər razılaşmıram. Çünki bayaqlarda biz bu söhbət elədik. Kişi qadınla müqayisədə indi müəyyən səbəblər var, bəlli səbəblərdir. Qadın kişiyə görə nisbətdə daha tez qocalır. Hətta 10 il fərqi ilə qocalır. Çünki qadının uşaq dünyaya gətirməsi prosesi var, ana olmaq prosesi mərhələsi var, böyütməsi, evin yükü, evin bütün ağırlıqları, çabası, gedişatı, bütün bu hallara baxdıqda, yəni qadının yükü kişiyə nisbətdə daha çox olur. Hər tərəfi daha çox olur. Çəkənə, çəkməyən çəkmir. Yox, biz indi həqiqi qadınlardan danışırıq. Həqiqi mənada ana adına layiq olan, bəli, həyat yoldaşı adına yəni, layiq olan insanlardan fərqlidir. Danışırıq. İnsanlar çox fərqlidir. Qadınlarda da fərq var, kişilərdə də fərq var. Eləsi var, bir-birinə başa düşür, yəni onun köməkçisi olur, deyim, yardım eləyir ki, biz ailə üzvü yox. Hər şey bölünməlidir. 50-nin 50-yə. Bəli. Yəni bu tək sənindir, sən kişisən, bunu eləməlisən, bir şey yox. Elə bir ki, qadına yuxarıdan baxır, aşağıya. Ki, elə bil, hər şey qadının əlində, qadının əli ilə olmalıdır. Belə də var. Onda da həyatdan küsməmək lazımdır, aktiv olmaq lazımdır. Həyatdan nə vaxt küsmək olar? Mən mübariz eləməliyəm. Elə baxana da gördüyünüz kimi mübariz qadınsız. İşlədən küsmək olmaz. Mən küsməyi üstünlük vermirəm. Gözünüzdə bir gülüş yatır. Gülüşün arxasında nə yatır, nə gizlənir? Sevinç, körpələr, sevinç, balalar. Nəvəniz oradan yaman belə başını yerləyir, nə məsələdir? Bu arada söyləyim ki, demək 16 yaşında böyük nəvənizdir. Bəli. Ən balacasının... 3 yaşı var. 3 yaşı var. Aralarında çox böyük fərq var. Bəli. Maşallah, çox savadlı nəvəniz var. Bayaqları da çəkilişlərə başlamazdan öncə söhbət elədik və verilişimizin ikinci bölümündə nəvənizi də çağıracaq. Masanın arxasına söhbət eləyəcək. Hansı uğurları var? Düzdür, biraz birdən-birə böyük bir çevriliş elədik, dəyişiklik elədik. Düzdür, sizdən danışacaq, sonra nəvələrinizlə bağlı əlbəttə ki, sual cavabımız olacaq. Hansı sahədə daha çox uğurlar qazanır? Az təhsildə, yaşında böyük uğurlar deyək. Az yaşında, yaşı olsa da təhsil sahəsində özünün gücünü göstərir, çalışır gecə-gündüz. Amma deyilə ki, nənənin daha çox dəstəyi var. Nənə arxasında mən dayanır, dəstək belə dəstəyini göstərir. Deyirəm ki, qorxma deyirəm. Hər yaşın öz işi var. Təhsil elə varlıqdır ki, insana verilən. O müddət ötür. Hayıfdır yaşı oz. Bax, heç olmasa istifadə edin o yaşda. 70 yaşında bir Suğra xanımın. Bəli. 70 yaş az müddət deyil. Sağlıqla yenə deyəm, Allah sizə ömür nəsib eləsin. Çok öz yükünüzü özünüz çəkin, deyirəm. Özünüzü özünüzə möhtac olun. Amma buna baxmayaraq, bir qadının... Bir xanıma edə biləcəyi ən böyük nəsihət nə ola bilər? Bizim özümüzə nəyi məsləhət eləyiblərsə, biz də çalışırıq ki, onlara verək o öyüd nəsihəti, məsləhətləri. Ki, heç olmasa, çox da həyatda büdürəməsinlər. Addım atanda bir diqqət olmaq lazımdır. Düzdür. Xoşbəxtlikdən danışsaq, bir qadın xoşbəxtliyi var mı həyatınızda? Nə var, olana şükür. Mən tam iddia eləyə bilmərəm ki, yoxdur. Amma ki, yenə də deyirəm, bugün o uşaqlar, oğul, gəlin evdə varsa, o mənim xoşbəxtliyimdir. Həyatınızda o keşkilər, keşkilə yaşamaqlar necə var mı? Keşklərdən sual versək. Hər halda var. Çox şey var. Məsələn, nə var? Yox, açıqlaya bilməyəcəm onu. İnsan gözü doymur həyatda heç nədən. Çox şeyə keşk deyir. Amma hər şey hamıya verilən pay deyil. Olmur. Yenə də məsələn deyəcəm. Yox, məsələn aça bilməyəcəm. Deyəsən, ağır sual oldu, eləmi? Ağır sualdı, həm də ki, hamının öz duyğuları var da. Elə his var ki, onu ancaq özün bilirsən. Mənimdir. Sizdən başqa heç kim bilmir onu? Xeyr. Yəni ki, bu ilk sevgi falan olacaq. Yox, əşi. Yox, əşi. Qadın elə məxluqdur ki, hara düşdü orada öz qeyrətini, nətər deyim, zəhmətini göstərməlidir da, göstərir. Bizim millətə xastı bu. Bəli. Suğra xanımın Allah
Gəni-gəni rəhmət eləsin. Bir qardaşı var idi, Asim müəllim Həsənoğlu. 11 nömrəli tam orta məktəbin direktor işləyib 10 neçə il? 15 il işləyib. Aha, 15 ilə yaxın. Ondan sonra pedaqoq olaraq fəaliyyət göstərib. İlahiyyatçı, çox yaxşı yazıları var idi, şair. Hətta bir kitabı mənə verdi, hədiyyə etdiyi bir kitab var. Bir poeması var ki, onu indiyə qədər də göz bəbəyi kimi qoruyub saxlayıram. Və həqiqətən də necə ki, mənə əziz olan insanlar var ki, onların ruhuna dualar oxuyuram. Dua oxuduğum insanların arasında Asim müəllim Həsənoğlu deyə bir isim də, bir ad da mənim ağlımdan keçir və dilimə gəlir, mütləq şəkildə dilimə gəlir. Və bu insanı, bu şəxsiyyəti, böyük şəxsiyyəti mən deyərdim, Suqra xanımın sayəsində tanıdım. Çox. Və buna görə mən hər zaman Suqra xanıma təşəkkür elədim. Düz Asim müəllimində həyatda yoxdur, bəlkə də ruhu bizim dinləyir. Ruhu bizi izləyir, ola bilər, yəni o tərəfdən inanaraq yola çıxsaq. Amma çox gözəl insan idi və mən deyərdim ki, 77 yaşlı bir insanla dost olmaq hər kəsə nəsib olmur ki, mənə nəsib olmuşdu. Gözəl xarakteri var idi. Hamı ilə öz dilində danışmağı bacarırdı, qiymət qoymağı bacarırdı. Heç kimə pislik eləməyən, yo, yo, heç pislik sözünün alt yapısını mı deyim, üst yapısını mı deyim, hərfin mənasını mı deyim, bilməyən bir insan idi. Əlindən gəldiyi qədər yaxşılıq eləyərdi. Yaxşılığı bacarmazdısa pislik eləməzdi. Çünki bizim bir 3 ildən artıq tanışlığımız oldu. Ağır xəstəlikdən əziyyət çəkirdi. Suqra xanım bir günləri yaxınlaşdı. Dedi ki, bəs Asim müəllim ağır vəziyyətdədir. Həkimlər deyib 5-6 ay yəni vaxt qoyublar ki, dəyişə bilər dünyasını. Və o bir şeydən narazıdır, incikliyini bildirir. O da indi bacı-qardaş arasında söhbət olub, onda deyib ki, bəs istəyərdim ki, məni unutmasınlar, yada salsınlar, bir məni gəlib görsünlər, baş çəksinlər. Düzdür, onu yetərincə hər gün evlərini aşıb daşan insan belə stollar açılırdı ki, bütün müəllim yoldaşları, dostları, tanışları hər gün o qapını döyürdü, Asim müəllimi tək qoymurdu, həm söhbət olurdu. Amma buna baxmayaraq insan bir televiziya tərəfdən istəyirdi ki, ən azından onun evini qonaq olaq. Suqra xanım da gəldi, yaxınlaşdı, dedi ki, bəs istərdim ki, mənim qardaşımı bəs həkimlər qısa bir müddət deyib ki, 5-6 ayın qonağıdır, dünyasını dəyişəcək. İstərdim onun evində qonaq olasınız. Sevə-sevə getdik, çəkdik və ondan sonra bizim aramızda çox böyük bir bağ yarandı. Böyük bir dostluq yarandı. Sözü kəsirəm, üzr istəyirəm. Buyurun, əstəğfurullah. Təsəvvür eləyin ki, ondan sonra bəlkə də ona elə bil, nə qədər ömür verildi, ancaq şən ömür verildi. Mən nə vaxt gedirdimsə, demək olar ki, gün aşırı gedirdim də. Nə vaxt gedirdimsə görürdüm ki, axı ondan əvvəl o dialoq verilişlərinə, həkimlərlə, zatla, ailə verilişlərində iştirak edirdi, dəvət edirdilər. Ondan sonra o xəstələnəndən sonra, ekspert qismində əyləşirdi. Bəli, xəstələnəndən sonra elə bil ki, ona təsir elədi ki, daha mənə dəvət eləmədilər, mən yaddan çıxdım. Bəlkə də mən bu vəziyyətdəyəm deyə mənə yaddan ona görə sonradan, amma biz Allah rızasına bildirmədi o ki, kim səbəbli bu oldu, kim olmadı. Ancaq axırı da özü bildi. Dedi, mən hiss eləyirəm ki, onu sən demisən. Dedim, yox, mən deyərim, onlar tanıyırdı sizi. Yox, deyir, orada kimsə vasitəçi oldu. Ki, onlar mənə təzədən dəvət elədi. Amma həmişə o kasetə baxırdı. Amma vəsilə oldunuz. Nə qədər savab iş gördünüz. Çox ki, həm elə bir insanı biz qazandıq. İndi onda bizim televiziyada fəaliyyətimiz azı idi, elə təzə-təzə başlayırdıq. 3 il falan bizim fəaliyyətimiz var idi. Və mənim şəxsi həyatımda, iş fəaliyyətimdə həqiqətən də Asim müəllimin rolu çox böyüdü. Yenə deyirəm, Allah ona rəhmət eləsin. Ölənlərimizin hamısına rəhmət. Çünki verilişlərimə baxırdı. Mən onda səhər verilişini aparırdım. 2 saat, 3 saatlıq sonra zamanı dəyişildi, böyüdü, uzadıldı verilişin saatı. Veriliş bitən kimi dərhal Asim müəllim zəng eləyirdi və başlayırdı öz fikirlərini bildirmək, bəzən iradlarını bildirirdi. Və mən ona qarşı heç vaxt deməmişəm ki, ya incikliyi bildirim, ya da küsüm ondan ki, yox, Asim müəllim niyə mənim haqqımda bu sözü dedi, yaxşı tərəflərimi də deyirdi, pis tərəflərimi də deyirdi ki, məsələn, burada bu şey sən deməməliydin, burada bir şey çox yaxşı vurguladın. Ondan dərs alaraq yola çıxmaq həqiqətən də mənim üçün uğurun bəlkə də başlanğıcı idi ki, şükürlər olsun. Həyatımda Asim müəllim və Asim müəllim kimi insanlar olub. Yenə də ürəyimdə onların yeri var, hər zaman da ürəyimdə qalacaq. Yenə də deyirəm ki, dualarım necə ki, o insanın ən əziz insanları üçün bir dua edirsən və o əzizlərimin içərisində Asim müəllimin adı keçir. Çox sağ olun, həmişə hörmət qılırım. Deməli, Suqra xanım, biraz da danışaq,
gələcək planlarınızdan, məsələn, bunu da yaşamaq lazımdır, bunu da görmək lazımdır, bunu da dadmaq lazımdır və s. ilaxır. O, bunlar nələrdir? Qismətlər. Nə qismət olar? Hər şey qismətə bağlıysa. Bəli, ona görə ki, hər şeyə, nətər deyim sizə, yaradan, zamin Allahdır. Allah nə qismət eləyər, şükür verdiyinə. Bəs giləyi güzar elədiyiniz vaxt olur, məsələn, ki, məsələn, bu şeydə mən buna layiq deyildim. Layiq olmadığım bir şeylə qarşı-qarşıya qaldım. Əlbəttə, həyatdır. Yaxşı da olur, xoşa gələn də olur, xoşa gəlməyən də. Bir övladınız var, bax, bu oğla istədiyiniz tərbiyəvi cəhətləri, nümunə olaraq bir övlad kimi yetişdə bildinizmi? Hər cəhətdən, istər təhsilində olsun, oldu, təhsil, ali təhsil də aldı. Cəmiyyət içində də işləyir, elə hörmətsiz də deyil, Allaha şükür özünə görə hörməti var. Kim də hörmət qoyur, Allah onları həmişə var eləsin. Məsələn, bir yaşa çatdıqdan sonra deyirsinizmi ki, keşkə bir övlad yox, bir neçə övladım olardı, tək olmayardı. Yox, yenə də mən deyirəm ki, Allahın verdiyinə mən şükür eləmişəm həmişə. Amma bir övladınız var, o bir övladın 5 övladı var. Bəli, Allah əvəzini verib görürsünüz. Həqiqətən. Bir tərəfdən kəsirsə də, o birisi tərəfdən verir nə isə. Bir də bu yaşda, məsələn, o uşaqların o səsindən, o evdə səhəri açmaq, gecəni qarşılamaq. Şəxsən mən üçün xoşdur. Düzdür, indi baba biraz xəstədir, narahatdır, ona biraz təsir edir bəzən, amma mən üçün xoşdur. Çünki illər boyu sakitlik olub. İndi onun əvəzini çıxır, mənə xoş gəlir. Qadın hansı cəhətlərindən nümunəvi qadın olmalıdır? Əxlaqi dəyərlər tam. Kənarda, ondan başqa, məsələn, əxlaqi dəyərlər əsasdır. Ailə canlı olmalıdır. Ailəyə görə, ailənin xətrinə bütün, nə tərdim, qüvvəsini, enerjisini sərf eləməlidir. Ki, ondan asılı, gör nə qədər ailə üzvü var orada, bizdə, timboli bizdə. Hamı, elə bil ki, nəsə gözləyir də o adam, məsələn, məndən deyim. Mən demirəm ki, evimən idarə eləyirəm. Amma ki, mənim də köməyim çoxdur da. Yüzdə neçə faiz? 80. Çox deyil mi 80%? Əvvəldən qəbul eləmişəm. Qəbulanda asan da olur, yoxsa necə? Mən nəsə eləməsəm, özümə elə bir ki, haqsız hesab eləyərəm. Elə bir daha yazılıb ki, mən bunu eləməliyəm beynimə. Sakit ola bilmirəm. Özüm rahat ola bilmirəm. Yəni, heç nəyə məcbur eləmirlər mənə. Amma özüm elə bil ki, istəyirəm ki, olsun, olsun. Təki olsun deyək, həyatınızda hər bir arzuladığınız, bütün arzu niyyətləriniz kim olsun söyləyək. Yaxşı işlər, yaxşı günlər. Amin deyək və yavaş-yavaş birinci səni yekunlaşdırırıq, sağlaşırıq sizinlə. Çox sağ olun. Və sabah eyni saatda yenə Suqra xanımın evindəyik, evində qonağıq. Sözünüz varsa, buyurun. Çox sağ olun. Allah razı olsun sizdən. Hələ sağollaşmırıq. Həmişə, yox, hələlik də, hələlik. Həmişə qabaq olsa, yaxşı insanlar çıxsın. Sabah eyni saatda Suqra xanımın evindən hər vaxtınız xeyir olsun deyəcəyik, əlbəttə ki. Hələlik.